Salam. Müqəddəs Ramazan ayını yaşayırıq. Əgər buna yaşamaq deyilirsə. Bu məqsədlə oruc tutanları qeyri-adi məhəbbətlə, dönə-dönə olmasa da oturaq vəziyyətdə təbrik edirəm. Üzürlü səbəbləri olmadığı halda nəfsini saxlaya bilməyib oruc tutmayanlara və yaxud oruc tutub günün yarısında tutduğu orucu amansızcasına pozanlara insaf və iradə arzulayıram. Şair yaxşı deyib. Tutdum orucu İramazanda, iki gözüm qaldı qazanda. Bunlar hamısı mənəvi problemdir. Keçək başqa problemlərə. Ramazanın gəlişi ilə əlaqəli olaraq bazara getdinizmi? Mən də getdim. Bilmək istədim, bu bazar adamları müqəddəs ayın gəlişi ilə nə bazar açıblar? Gördüm, salamaçlıqdır. Bir dənə xurmanın qiymətindən savayı, heç nəyin hələ ki qiyməti qalxmayıb. Amma xahiş edirəm, cümləmə diqqətlə qulaq verin. Hələ ki qiyməti qalxmayıb. Bizdən fərqli olaraq başqa müsəlman ölkələrində müqəddəs Ramazan ayını daha möhtəşəm şəkildə qeyd edirlər. Götürək Türkiyəni. Yollara xüsusi şorba aparatları qoyurlar. Yəni tıxac problemindən kim əziyyət çəkərək azan vaxtı evə çata bilməyib, yarı yolda qalırsa, onlar elə yoldaca bedava şorbalarla iftarlarını açırlar. Belə bir xeyirxahlığı Bakıda etmək olarmı? Əlbəttə etmək olar. Amma o şorba aparatının qarşısında bir insan qatarı yaranar ki, gəl görəsən. Özü də ön sırada oruc tutmağı ağlından belə keçirməyən insanlar durar. Bizdə çox şey kəlləməyə allaqdır. Cəmiyyət anlayışı da, dövlətçilik anlayışı da, din anlayışı da. Çaşıb beysavad adamların yanında oruc ağzında deyirsən ki, gedib biraz yatım, paho, elə o dəm yerindən dəbərib 5-6 dini dar vətəndaş tullanır üstüvə. Ay kişi, biz səni əməlli başlı adam bilirdik, buna söhbət edirsən. Ramazan ay nədir, oruc yatmaq nədir, heç Allahdan qoxumursanmı? Deyirsən, ay baş uza dönüm, mən qüdrətinə qurban olduğumun mənim üçün göndərdiyi kitabda Ramazan ayında yatmaq olmaz adlı bir qanun, cümlə, söz birləşməsi görməmişəm. Yatmaq olar. Hətta eşitdiyimə görə bu halda uca Allah sənin yatmağına da savab yazır. Verdiyin cavabdan razı qalmayıb, sənə dinsiz, savadsız deyib səndən uzaqlaşırlar. Çünki dar düşüncəli insanlardırlar. Onların dar düşüncələrinə geniş İslam dinini sığdırmaq müşkül məsələdir. Bizim də məsələ misal həll etməyə nə həvəsimiz, nə də vaxtımız var. Çox şeyin gözümüzdə önəmsiz olduğu bir dönəmdə, nə qədər qəribə səslənsə də, vaxt bizim üçün həddindən artıq önəmlidir. Hətta bəzən vaxt haqqında da danışmağa ehtiyat edirik ki, vaxtımız gedər. Bizim üçün önəmli olan vaxt Ramazan ayında önəmli iki qat artırır. İçimizdə elələri var ki, şam azanlı 3-4 dəqiqə qalmış başlayır saniyələri sayaraq azanın səsini qarşılamağa. Sonra da tıfağı dağılmış bir oturma o qədər yeyir ki, qulağından qan gəlməməsi Allahın rəhmətinin bariz nümunəsi olur. Uca Allah bizi oruc tutmağı ona görə buyurdu ki, nəfsimizi ram edək, kasıbların nə çəkdiyini bilək. Biz isə xalis orucdan başqa nə desən tuturuq. İçimizdən bəzi adamlar bu məsələni deyəsən, tamam başqa cür başa düşüb. Heyif olsun, nə olursa olsun. Buna kimi yaxşılığa doğru getməyən işlərimiz, ümid edək ki, bundan sonra gedəcək. İşlərimiz yaxşılığa doğru getsin, biz də açıq qapımızdan keçib gəldiyimiz yerə gedək. Təbii ki, şeirdən sonra. İltimas eyləyərik biz dəli rüzgarımıza, çatdırar tezliqindən naməni dildarımıza. İltimas eyləyərik biz dəli rüzgarımıza, çatdırar tezliqindən naməni dildarımıza. Qara qismətimiz əyin başımıza təsir eləyib, niyə nifrətlə baxırsan qara paltarımıza? Almayaq boynumuza özgələrin minnətini. Almayaq boynumuza özgələrin minnətini, kölgəmizlə danışıb oxşayıq oxşarımıza. Acı tənqid acı dillə demə vəhdətdə imiş. Acı tənqid acı dillə demə vəhdətdə imiş. Nə şirinliyi qatacaqsan acı rəftarımıza. Yeni məcnunları, leylaları rüsvay eləyək. Qoymayaq şeytanı sahib çıxa bulvarımıza. Bir şərəflər sarıyan vaxt bizim məryanımızı, bir şərəflər sarıyan vaxt bizim məryanımızı, bir tərəflər nə tərəf verdi tərəfdarımıza. Yay olanda dənizə pivə alıb yollanırıq. Yay olanda dənizə pivə alıb yollanırıq. Qış olanda zalatoy kalço satır karımıza. Bu təmizlik elə imandan olan zatdırsa, bu təmizlik elə imandan olan zatdırsa, daha bundan sonra mundar demə dindarımıza. Bu orucluqda yemək gözləmə bizdən qadası. Bu orucluqda yemək gözləmə bizdən qadası. Sözü ehsan edirik biz, gəlin iftarımıza. Şövqi gəl, haq sözü bir başqa vilayətdə deyək. Bu vətəndə hərə bir mız qoyur əşarımıza. Bu vətəndə hərə bir mız qoyur əşarımıza. Bugünkü görüşümüz də sona çatdı.
İndi salamatlaşmalıyıq. Ömür vəfa etsə, yenə gələrik xidmətinizə. Sağ olun, salamat qalın.